Adil Bey, Adil Bey, öncə bu sualıma cavab verin. Siz mühafizə xidmətində, mühafizədə ümumiyyətlə işləmisiniz? Yox, heç vaxt işləməmişəm mən. Mən 81-ci ilin yayından gəlmişəm bura Riviya, 81-ci ildə. Nə işlə məşğul olmuşsunuz? Mən dəmir yolda işləmişəm, olmuşam, briqadir olmuşam. Sonra da olmuşam, dejurno pastans olmuşam, Tornikan stansiyasında. Sonra nə işlə məşğul olmuşsunuz? Sonra onda Pristubeka vaxtı 84-cü ildə çıxmışam oradan, sonra da işləmişəm, olaynı şəhərində işləmişəm oradan. Nə işləmişsiniz? Orada, Pajarnıçasta, orada tələbat vardı, orada işləmişəm biraz. Oradan da komutator zavodda işləmişəm sonra, Duntes üçəsində. İndi nə işlə məşğulsunuz, Adil Bey? İndi pensiyonerəm. Yəni, bilirəm, yəni, nə işiniz var? Yəni, heç bir işiniz, bir biznesiniz, bir nəyinizsə yoxdur? Yox, mən bizneslə məşğul deyirəm. Yaxşı, siz Nina'nı tanımırsınız. Nina'nı mən tanımıram, mən belə mənim qabağıma çox belə söhbətlər çıxdı qabağıma, kömək istəyiblər məndən, əlimdən gələni kömək eləmişəm, ancaq ki, mən o Nina'nın onun sifəti yadıma gəlir, səhv eləmirəmsə bir dəfə evə bazarlıq eləməyə gedəndə, mən onu görmüşəm, o qızı qadını görmüşəm, səhv eləmirəm, 90-cı illərdə görmüşəm onu mən, 2000-ci illərdən yox, 90-cı illərdə görmüşəm o qadını, belə yadıma gəlir ki, bazarda aynı anda gördüm, dedi, siz Azərbaycanlısınız, belə bir qadınıdır, bax, sifətlərində baxıram, belə yadıma gəlir, geyimi də belə dəbdəbəli döyürdü, belə prostoy geyim deyildi, belə ənsəyik qadınıdır. Gülər üzüldü belə cənəm, o danışdı, o belə salam belə ki, mən də oralıyam belə cənəm, yoldaşı oralı dedi, necədir, belə bir söhbət elədi. Nə baş verdi ki, o qadın sizin yaddaşınızda qaldı, xatirinizdə qaldı? O qadın, mən çünki o qadının şəkilə yaxşı baxanda başladım mədə yadıma salmağa, siz Nina deyəndə səhv eləmirəmsə elə Nina idi, həmin qadın olubdu, bu da olub 90-cı illərdə. Yəni, Adil bəy, deyirəm ki, heç mənim 5 gün qabaq yediyim yemək yadımda qalmır. Siz həmən vaxtı necə xatırlayırsınız, necə yadınızda, valla əhsən sizin yaddaşınız mükəmməldir. Həmən dövrdə bu qədər informasiya bolluğu. Bəli, bəli, həmən dövrdə, bu qədər informasiya bolluğu yox idi. Həmən dövrlərdə, oralarda insanlar bir tikə çörək üçün necə qazanaq, necə dağılır, sovet dönəminin bitişi dönəmi idi, nə danışırsınız? Yox, informasiya, yəni bu gün... Bəli, bəli. Mən orada həmin vaxtlar, mən ondan sonra mənim dostum vardı, Sumqayıtlı balası vardı. Əsli Şamaxlıdır, Malakan, Aleq idi. Aleq işləyirdi, firma Kardin açmışdı, orada işləyirdi. Mənim də yanına götürmüşdü, biz bir yerdə çalışırdıq onunla. Sonra Aleq biraz bankrot oldu, belə də işlərində zatda girdi, sonra da belə borcadı. Onda belə zənə, işlər onda dəyandı. Sonra Yunak firmasında belə çalışmışam onunla birlikdə. Yəni, Nina'nı belə təsadüfən yaddaşınızda qaldı. Nina də gördüm əynində geyimi də. Səhv eləmirəmsə, o durduğu yer, o şəkildə. Matviyyə bazarında Lelin kişəsi bu deyirdilər, indi Brivvası. Onun qarşısında polis idarəsi vardı orada. Polis idarəsi də Kirovsk rayon deyirdilər. Səhv eləmirəmsə, o izdaniyadır, belə görüşür. Həmin o izdaniyə. O da 1901-ci ilin izdaniyası, səhv eləmirəmsə, o izdaniyə. Həmin o kərpişdən o şəkil çəkildi. Əhsən, Adil bəy, yəqin siz bu evi, bu barı, bu indi evin görüntüsünü verin. O evi də xatırladınız da. Evi baxıram mən beləcə də, biraz mutlu görüşür də, belə sən deyən asıq görüşmür. Amma o quruluşundan görürəm ki, o Kirovsk rayon polisiyasının bir yanıdır, bax oradır, Matviyyə bazarın yanı. Bu da, o da ki, tramvay xətti kəsə görür. Bu ev Almaniyada yaşayan bir şəxsə satılıbdır. Mən sizə zəng eləmişdim deyəsən, dedi, sardasınız. Bəli, bəli. Mən Fransadayım, Nisadayım. Hə, bəli. Mənə dedilər ki, ya Almaniyadadır, ya da Fransadadır həmən adam. Yox, mən Belgiyaya getdim, Belgiyadan gəldim mən sonra bura, Fransaya gəldim. Evi dedi, alan adam hal-hazırda Avropadadır. Dağılıqsı satan adam, satan. Hə, yox, mən gəlmişəm, ayın 30-u gəlmişəm bura. Mən ayın 30-u birinə kesən günü gəlmişəm, bura gəlmişəm. Mən Riga'da yaşayıram. Niyə Nina sizin marağınızı çəksin? Mən Riga'da yaşayıram, özüm Zəngilan rayonlara, Mincivan stasındadır. Bilirəm, Adil bəy, sizinlə bağlı məlumatımız var. Və mənim üçün maraqlıdır, yüzlərlə insanların içində necə ola bilər ki, Nina xanım sizin marağınızı çəkir və yaddaşınızda illərdir yaddaşınızda qalıbdır. Bu necə ola bilər?
Deyir ki, o boyda insanların içində Nina necə sizin yaddaşınızda qalıb? Bayaq. Mənim çünki, mən çünki o qadın orada, mən belə bir qadın görəndə, bəlkə də Nina deyil, Nina deyil, mən bunu 100% deyə bilmərəm. Ancaq mən orada bazara gəldim, alış-veriş eləmək istədim. Onda biz danışırdım, o da Azərbaycan uşaqları adı vardı bazarda, Albert İrəndir, Belizədə. Onlarla söhbət eləndə birdən keçirdi yarına, dedi Azərbaycanlısı, dedim hə, dedi mən də Azərbaycandanım, dedi Bakıdanım, dedi Beləncənə. Biri belə salam verəşim, bir ayına belə getdi. Sonra bir dəfə də səhv eləməyəmsə, bir dəfə də görmüşdüm onu mən. Aha. Bir dəfə də sonra görmüşdüm onu. Adil bəy, siz bilirsiniz də, onun evi, o evi ilə bağlı 2008-ci ildə qızına zəng edir ki, evimi Adil və bir şərikim əlimdən almaq istəyirlər, dərhal gəlin bura, mən evi sizin adınıza keçirim. Və evi onun əlindən alanlar sırasında Adil adlı şəxs də var. Adil, mən elə indiyə ki, bir adamın 10 köpüyünə göz düşməmişəm. Əlimdən gələndə də həmişə kömək eləmişəm insanlara. Əlimdən gələn hər tərəfdən. Ancaq ki, mən belə işlərlə heç vaxt məşğul olmamışam. Məni burada bizim pasollardan tutmuş, bizim cəmiyyət sədridir. Mən özüm cəmiyyət sədrində Əlbaşar Nəsirovun masalıdan onun vaxtında cəmiyyətdə fəal köpək eləmişəm. O vaxtlar çox pis vaxtlardılar. Bizim təzə-təzə burada orada sulucu deyilən saldatlarımızı vayənin içəsində incidirdilər. Onları biz oradan qaçırdıq. Mən onları Azərbaycana yola salmışam. Aydın da, yox, mənim sizə deyəcək bir sözüm yoxdur. Mən sizi günahlandırmıram. Mən sizə xanıma yazılan məktub, xanımın yazdığı məktuba əsasən bu sualları verirəm. Adil burada polisdə 3 nəfər polisdə işləyən olur. Mən o siz mənə deyəndən sonra mən başladım şəhərdə soruşmağa. Kimlər olub polis? Polis var, Adil olubdu. Mingə çevirdi, hansı ki o da buradadır. Onun da özünün restoranı zadı var. O 90-cı illərdə o çox belə mükəmməl bir vəziyyəti yaxşı idi, qalxmışdı da beləcə də. Kioskaları vardı, zadı vardı, işlədirdi beləcə də. O oğlan da necə var idi? Kofe şopu. Bəli. Kofi dükkanı. Yox, kofi dükkanı bilmirəm vallahi onu. Yox, onu ancaq bazarın içində o paltar falan siqaret satmaq var. Aydın da Adil Bey, təkrar dönəcəyik. Çünki bu məsələ burada qapanmır. Təkrar dönəcəyik. Oldu. Gəlin öncə hələ bu ev məsələsini qoyaq bir kənara. Adətən biz öyrəşmişik. Mülk, mal birinci növbədə bizim diqqətimizi çəkir, amma mal da, mülk də Allaha məxsusdur, Yaradana məxsusdur. Bizə qalmır. Ninaya keçək. Ananızdan sizə gətirdiklərim var. O qapı da açılıb, açılmayacaq. Nələr olacaq, biləcəksiniz. Amma sizə bir kədərli bir xəbər verir. O xəbərdən sonra davam etmək istəsəniz, edəcəyik. Etmək istəməsəniz, etməyəcəyik. Və o xəbərdən sonra bu qutunu mən sizin üçün açacağım. Angela, sizdən bir ricam var. Güclü olun. Bu həyatda sizin necə bir güclü savaş verdiyinizi özünüz danışdınız. Bəlkə də indi dözümünüz daha çox, amma uşaq vaxtı bütün onlara dözmək, o küçənin ortasında anasının şəklinə sarılıb göz yaşı tökmək, atasının qorxusundan ananın şəklini gizlədən bir qadınsınız siz. Deməli, buna da dözəcəksiniz. Gəlin. Nina. Nina'nın başına neler gelip? Gelin izleyek. Oh. 2015-ci ildə Nina kızının həsrətiyle gözlerini yumur. Hər gün telefon zəngi gözləyən, günlərin bir günü qapı döyüləcək və Angela içəri girəcək arzusu ilə yaşayır. Amma günlərin bir günündə qəflətən gözlərini əbədi olaraq bu dünyaya yumur və gördüyünüz bu sakit, yaşıllıqların içərisində olan
qəbirsanlıqda olmuyor. Anası ilə qovuşacağı günü səbirsizliklə gözləyən Anjelaya anasının ölüm xəbərini vermək mənim üçün çox çətindir. Bilmirəm, Anjela Riqaya anasının məzarını ziyarətə gələcək ya yox, amma mən bugün Anjelanın əvəzinə, onun yerinə bu məzarlığı ziyarət etməyi özümə borc bildim və illərlə qızının həsrəti ilə yaşayan, körpə balası Qazaxıstanda əlindən alınan və illərlə bir gün qızıma qovuşacağım deyib fəryad edən bir ananın məzarını ziyarət etmək və onun sevdiyi ağ gülləri onun məzarının üstünə qoymağı özümə boş bildim. Bir həsrətin sonu. Anjelanın ana həsrəti və Anjelanın anası ilə bağlı hekayəsi burada bitdi. Riqada. Gördüyünüz bu məzarlıqda. İndi Nina'nın ruhu şaddır. Çünki qızının onu axtardığını və qızının onunla bağlı xəbər aldığını artıq bəlkə bu da hiss edir. Sevdiklərinizi qoruyun. Sevdiklərinizə bu həsrəti yaşatmayın. Ceylan'ın başka bir bazı da olur. Anjela ile bağlı bütün ümitleri üzüldükten sonra her taraftan zərbə, evinin elinden alınması filan bir iç saklayır. O öləndə içi də tərk edir. Ölümündən
Ölümündən bir gün əvvəl iti belə tərk edib onu. Amma bütün qonşularına qızı ilə bağlı danışırmış. Çox gözəl, çox ağlı bir qızının olduğu, ailəsinin, övladlarının olduğu, qızı onu gəlib aparmaq istədiyini və s. və ilə axırı. Yəni, hər şeyim var, amma heç nəyin yoxdur bu həyatda. Ən çox sevdiyi də ağ qızıl güllərdir. Onu mən sizin adınızdan o məzarlığa apardım. O qədər gözəl bir məzarlıqda uyuyur ki, Anjela xanım. Meşənin içərisində. İnanın mənə ki, hardasa bir iki saat oturdum orada. Təyyarəm də gecə idi. Ruhum dincəldi orada. Yəni, bu ev, eşik, mal, mülk, iddialar, egolar uğrunda savaş apalanlar bilsinlər ki, son mənzil oradır. Bugün Nina'nın evinə sahib ola bilərsən, amma bil ki, o sənin deyil. Necə ki, Nina'nın olmadı. Balaca bir qəbirdir, hətta baş daşı belə yoxdur. İtib batmasın deyə Nina'nın adı yazılıbdır. Görürsünüz orada yəqin ki, ikili ekranda göstərir əməkdaşlarımız. Xatirələr. Geriyə xatirələr qalır. Sevdiyi ağ qızıl güllər və bir də izləyək. Bu alma ağacını siz əkmisiniz? Xeyr. Yəni, bu evi bu şəkildə mi almışsınız? Yox, bu evi belə alıb təmir etdik, ağaca isə dəymədik. Siz bilirsiniz ki, bu ağacı o qadın əkib? Xeyr. Bizə ilk məlumatı belə vermişdilər. O evin qarşısında alma ağacı var. Və o alma ağacını Nina öz əlləri ilə əkibdi. İndi bu, biz Nina'nın evinin qarşısındayıq. Gördüyünüz bu alma ağacı ki var, Nina'nın əkdiyi bu alma ağacı. Düşünürəm ki, anasının əkdiyi ağacın verdiyi bar, bax, gördüyünüz bu almaları Anjela anasının xatirəsi kimi qəbul edəcək. Çox təəssüf ki, mən bu evdən anasından geri qalan heç bir xatirəni Anjela üçün apara bilmirəm. Çünki bu ev satılıb, bu evdə artıq başqa insanlar yaşayır. Sadəcə bu evin həyətində Nina'nın əkdiyi bu ağac var və bu ağacın üstündən yığdığım bu almalar. Nina'dan geri qalan bu almanı mən qızına aparacağım. Nəysə. Hətta ananıza da alma göndərmişdiniz. Hətta ananızı belə alma göndərmişdi. Çünki o almanı çox sevirdi. Çox çətindir danışmaq. Bu dəqiqə mənim üçün çox çətindir, nəsə danışmaq. Hər dəfə tapırsınız və tapanda da itirirsiniz. 18 yaşındakı kim. Tapdınız və itirdiniz. Sadəcə onu 3 gün gördünüz. O 3 gündə qorxu içində. Atam indi gələcək, atam indi görəcək, atam öldürəcək, atam vuracaq. Həyatda 6 gün görmüşəm. 57 yaşımdan bəri 6 gün.
İndi də həmişəlik. Siz də almanı sevirsiniz. Bağçanızda ən gözəl birinci surətdə var idi. Birinci surətdə var idi. Qapıdan girərkən Anjela xanımgilin həyətinə mənim ilk diqqətimi çəkən həyətdəki böyük alma ağacı idi. Elə qapıdan girdim, o ağacı görəndə, yəni mənim də az çox bilgim var axı, yəni məlumatım var. İnanın mənə ki, heç nə də deyə bilmirəm. Birinci sujeti verin də, birinci sujeti efirə verin. Və meyvələrdən ən çox sevdiyim almadır. Siz? Ən çox sevdiyiniz alma. Alman dağına xoşdurur. Təsəvvür eləyin. Qapıdan girəndə o almaları gördüm. Və xanımın dediyi o söz ki var idi, o söz mənə o qədər təsir elədi. Məni bağışlayın, Jela xanım. Siz də o alma ağacını yaxşıca qoruyun. O alma ağacı mən o evi alan şəxsə dedim ki, bəs nə yaxşı evdə təmir apardınız, hər şey elədiniz, amma o alma ağacını təmizləmədiniz. Dedi ki, bilmirəm, anam istəmədi. Bu məlumatı da verim ki, ana mənim qabağıma çıxmadı, qarşıma çıxmadı. Ana gizləndi, o evi alan qadın. Ana gizləndi, qarşıma çıxmadı. Dedi ki, anam dedi ki, evi təmir elə, hər şeyi, amma alma ağacına dəyim. Ürəyim sızlayır bunu, ürəyim ağrıyır. Həqiqətən həyəcanlanmaq deyil bu. Bu sadəcə sızıltıdır. Bu sadəcə sizə, sizin o ana istəyinizə heç bir əlac tapmamaq. İstədim torpaq götürürüm. Fikirləşdim ki, yox, onun öz əlləri ilə əkdiyi və çox sevdiyi almadan gətirəcəm qızını. İstəsəz savaşınızı aparın. Ananızın malına, mülkünə sahib çıxan vicdandan yoxsunu cəzasını verin. Siz əgər desəniz ki, Xoşqədəm xanım, davam edək, davam edəcəyik. Yox.
Desəniz ki, mənim üçün burada hər şey bitdi. Mübarizəni davam etdirmək, həmən o vicdandan yoxsun, kimsəsiz tək, xəstə bir qadını başına bu müsibətləri gətirəcək qədər vicdana sahib olan bir insanla axtarılıb tapılması və cəzasının alınmasını istəyirsinizsə, davam edin. Yox, Xoşqədəm xanım, mənim dünya malında gözüm yoxdur, mən sadəcə anamı axtarırım. Mən sadəcə həyatımda 6 gün gördüyüm bir qadınla ömrünün son günlərini keçirmək istəyirdim. Deyirsinizsə, ona da razıyım. Mən siz deyin, dediyiniz kimi, dünya malında gözüm yoxdur, heç kəs bu dünyadan heç nə aparmır. Amma mən çox maraqlıdır. Mənim anam bu vəziyyətdə salan kimdir? Mənim anam niyə bu vəziyyətə düşdü? O mənim üçün maraqlıdır və mən onun axtarışını istəyirəm görüm. Bunu kim elədi? Görürsünüz, telefonda Adil danır, tanımıram. Bəlkə bu Adil deyil. Yəni yazdığı deyirsiniz ki, o evində özü öz əcəli ilə mi ölüb, yoxsa öldürülüb? Bəli, bu mənə çox maraqlıdır. Mən onun axtarışını istəyirəm biləm. Nəyə görə ki, də bilməyim. Çünki tamam. Mənə çox maraqlıdır. Çünki o məndən çox kömək istədi. Deməli, burada nəsə bir məsələ var, qaranlıq məsələ var. Bəli, mən o məsələnin açılmağını istəyirəm. Açılmağını istəyirəm. Mən o məsələnin açılmağını istəyirəm. Görüm, kimdir onu elə, kimlər onu incitdi, niyə incitdi, nə qardı, nə ilədi, nəyə görə incitdilər onu? Niyə? 2008-ci ildən 2015-ci ilə qədər Nina harada oldu? Bəli. O, mənimlə əlaqə saxlamasa mümkün yox idi. Çünki o, məndən hər ay az da olsa bizə mənə pul atırdı. Sizə pul belə göndərirdi. Bəli. Mən deyir... Ya, yox, 2008-ci ilə qədər yazışır. Yox, sizin, mənim üçün Xoşqədəm xanım, maraqlıdır. Sizin neçə yaşınız var? Ailəli idi, uşaqları var idi. Yaxşı, sənə pul atan ananı ailəli deyirik, atası qoymadı, atası görüşməyə imkan vermədi, atanı qınırdı. Əgər bir ailəli, anam mənə pul atırdı deyən bir qadın, nədən anasını axtarmasın? Ay, Nurə xanım, anasını niyə axtarsın? Anasını tapmışdım da. Ana ilə görüşüb, ana da ona pul ana göndərib. Ana deyib, sən mənə lazımsan, sən istəyirəm. Sonra qaynatasını göndərib, anasını gətirmək üçün. Bunları biz danışmışıq, siz yox uyduz. Siz yox uyduz, ona gitmiş. Görə bilmirsiniz bunları. Dalından düşmüşəm mən neçə dəfə. Prosto gəlmədi, yaşamağa bura gəlmədi. Əvvəl gəlmək istədi, sonra yox. Əslində, qadın gəlmək üçün qaynatanı çağırır. Qaynata gedir, nə olur, nə olmur, geri dönür, xanım deyir, gəlmədi. Xoşqədəm xanım, bu doğru bir şeydir. Qızı getməsin, qaynatamı göndərirəm, getsin, mənim anamı gətirsin. Elnurə xanım. Mən belə şeylərə, mənə, ümumiyyətlə, mənə belə, mən yenə deyəcəm. Elnurə xanım, başa düşdük. Verilişin ilkindən başlayacaq. Bu xanım Rusunda bəlkə də bilmir. Yox, bəlkə əzizim. Bəlkə çölçülüyü bilmir. Gəlin, gəlin. Amma hər mən anamı istəyirəm deyə, anamı istəyirəm. Bu günləri maraqlanıram ki, mənim anamın evi görüm, anam ölübdümü, kimə satılıbsa, ona marağım varsa, mən necə anamı görməyə getməyim? Necə anamı görməyə getməyim? Mənə inandırıcı gəlmir, əzizim. Elnurə xanım, bu məzlum bir qadın. Əzizim, məzlum qadın deyil. Əgər bura çıxıbsa, anasını axtarmağa gəlirsə, bu gün də deyir, Xoşqədəm xanım, mənim anamı görüm, necə ölüb, öldürülüb. Bunu istəyən qadın, anası ona ehtiyacı olan vaxtı, özü də bilir ki, o İndi ana... İndi istəyir, o vaxtı dili yox. O ana onu atmıyor, 18 yaşında gedəsən Riqaya, anaya sarılasan, amma atanın qorxusundan geri qayıdasan. Görün, abura baxın, həyyə baxın, İsmətə baxın, böyüyə hörmətə baxın. 18 yaşı olmuyor, bir ailəli uşaqlı adam olubdur, uşaqları olub. Yox. Yox, Xoşqədəm xanım, gəlin hər şey olduğu kimi danışaq. Bəlkə boşanma... Əgər bir mənim üçün əvvəlay maraqlıdır. Bir qadın evində necə təkcə ölə bilər? Bunun anası mı, bacısı mı, qohumu mu? Bir insanı yoxdur bu. Yəqin o kişi də, həyat yoldaşı da onunla bağlı nə isə bilirsə, bəlkə demir,
Bu da bizim kişilərə məxsus olan bir xarakterdir. Ola bilər onunla bağlı Çində bir qəzəb var, onunla bağlı bir nifrət var. Onu biz hardan bilirik, nələr baş veribdir. Amma mənim yenə xanım mənə inciməsin. Gözəl ailəsi var, atası yaxşı tərbiyə verib. Mən özünün girəndə də onun oturuşuna, duruşuna fikir verdim. Sadəcə mən bunu deməliyəm. Əgər ananı istəyən qız, ana da onu atmayıb, ha, atmış olsaydı derdim o ananı niyə axtarırsan? Bunu dəfələrlə burada demişəm. Aynen. Amma sənə atmayan ananı, sənə pul göndərəndə pulunu qəbul edirsən və ananın arxasınca getmirsən. Bu düzgün deyil, bu mənim fikrimdir. Yox, eləməyin. Anjela xanım. Elnura xanım burada olan vaxtı nə deyibsə hamısını düzdür. Çox sağ olun. O milyonlarla pul atmayın deyə xanım. Hərdən bir qulaq at. 50 dollar pul at ki, uşaqlara nəsə də al, məsəl üçün. Hədiyə al. Ki, hədiyə al. Yəni o kasıb qadın idi də. Əgər o ürəyindən keçib onu atırdısa, o 50 dollar atırdısa, sən ananın xəstə olan vaxtı, ananın köməksiz olan vaxtı, ananın sənə ehtiyacı olan vaxtı, sən attın on 50 dollar. Xanım, siz danışırsınız. Birin birisiz, birin birisiz. Xanım, o belə bir söz var, deyir, əri ölən arvadı it dedik, deyər. Bəzən elə olur ki, adamın bəxti gətirmir. Siz də tərəf, bəxti gətirmir. Xanım, bəxti gətirməyən qarşı. Bəxti gətirməyən də. Anadan, övlad anadan yetim qalır, atadan yetim qalır. Mən onu yetim qalmağı anlayıram. Mənim dediyim başqa şeylərdir. O görün, anasız bir qız idi. Yox, yox. Yox, mən razıyam. Şirinizə hörmətlə yanaşıram. Mən ola bilə talihsiz qadındır, bəxti gətirməyib. Amma ananla evlad arası. Əzizim, baxın. Siz bəzən qınamaq olmur, insanı. Qınamaq çox. Baxın, Adəm bəy, siz gəncsiz, cavansız, bilirəm, peşəkar bir vəkilsiz. Amma mən həyatdan... Hə, gəncdir, gəlib 50 yaşına çatıb. Həyatdan, yox, hələ onun 50 yaşına çox var. Çox əlbət. Hə, o həqiqətən də mən bir şey deyim. Bəzən bax, bu axşam Xoşqədəm xanımla danışıram, söhbət edirəm. Xoşqədəm xanım deyir ki, bu nə səsdir sənin yanından gəlir? Deyirəm ki, mənim nəvələrim hələ gözləyir ki, mən yatağım, sonra yatsınlar. Yəni, biz anayıqsa, biz nənə isə, bu sevgimizi, istəyimizi nə ilə göstərəcək? Qardaşım, bir ana həsrətinlə yaşayan bir qadın. Necə ola bilər anasının arxasınca getməsin? Mən buna inanmıram. Bəzi elə məsələlər olmaq, O, təşəkkür edirəm sizə, Anjela xanım. Bu məsələnin də araşdırması gedir. Siz deməsəniz də mənim üçün də maraqlıdır ki, o ev kimin əlində keçir və Nina ölüb, yoxsa öldürülübdür. Buna görə mən sizdən daha çox istəyirəm. Bəli. Siz hələlik otura da bilərsiniz, gedə də bilərsiniz. İstəyirsiniz, çıxın, özünüzü pis istəyirsiniz, çıxın. Bilmirəm, səhv etdim. Birinci istədim, torpaq götürəm. Sonra dedim, yox. Kaş torpaq da götürəyək. Kömək lazımdır. Onu da gətir, dərəz. Bu arada mən təşəkkür edirəm gözəl Şəhlə xanıma. Onun dəyərli həyat yoldaşına. Onun dəyərli həyat yoldaşına. Riga'dan məni izləyənlər çox güzəldir şəhər. Təəssüf edirəm ki, çox qala bilmədim. Amma sevginiz, o bir günlük sevginiz mənim üçün dünyaydı. Ancaq bilirsiniz ki, biz böyük bir axtarışa start vermişik. Mahir və qardaşının şəkilini verin. Mahir və qardaşının şəkilini verin ekrana. Bildirim ilə Mahir, Cəbrailoğlu, Mahir Cəbrailoğlu, Cəbrailoğlu, Bildirim Cəbrailoğlu. Litvada, Vilnius şəhərində itkin düşüblər, mənim orada da çox böyük bir araşdırmam və hədələri indidən alıram. Nəysə, bunu qoyaq deyil kənara, böyük bir araşdırmadır, onunla da bağlı çox böyük bir Artıq 4 günlü böyük bir araşdırmamız gedir. İzləyəcəksiniz. Bəzən ailələr belə bu araşdırmalarda qorxur. Amma mən qorxmuram. Aydın.
ailələr olur ki, bu həm sadəcə məqsəd üçün axtarır və ya məqsəd yəni kimisə şantaj eləmək üçün, amma bizə müraciət olduysa mən gedirəm. Səmimi məsələləri, səmimi yanaşma az olur, çox nadir. Ona görə mən Anjelaya səmimiyyətinə inanıram onun. Səmimiyyətinə. Hiss olunur xanım ilə üzündən də. Bəli, üzündən nur yağı, davranışından da hiss olunur. Bir axtarışımız vardı, xatırlayırsınız da, iyun ayının ikisində Yasamalda itkin düşmüşdü Rasim. Gəlsin, gəlsin studiyaya. Verirsiniz, ay olun. Deyirəm, hərdən özümü parçalayım, rejissor otağında da oturum. Hər şey eləyirəm, bir ora qalmağım qalıb, ora da qalxacam. Gəlin, gəlin. Gəlin, gözəl xanım. Əyləşin, mən qeyd edeyim ki, ikili ekranlarda axtarışlarımız var, araşdırmalar var. Cəbrailov Mahir Cəbrailoğlu, Cəbrailov İldırım Cəbrailoğlu. O cümlədən digər ikili ekranlarda Əlizadə Səbuhi, Cavadova Aysel, Cəfərov Zəfər. Və onlarla bu kimi axtarışlarımız var. Dostlar, bu axtarışlarımızla bağlı bizə müraciət edin. 050-501-0147 əlaqə nömrəmizdir və bütün axtarış və problemlərinizlə bağlı 15 ilin tək və yeganə axtarış proqramı Sən Axtarama müraciət edin. Böyük araşdırmalar, böyük belə deyək, axtarışlarımız burada inşallah 15-ci ilimizdə burada yekunlaşacaq.